gəlməsi, bəs eyləyər bircə kəlmə deməsi. Dəmir yumruq yenidən birləşəcək. Azərbaycan zəfər günü mübarək. Zəfər xəbəri gəldi. Noyabrın 8-i xalqımız çox sevindi. Hey yaşa Azərbaycan. Qış günündə özdə çiçək açdıran, gecəmizə gün işığı saçdıran, yağları el obadan qaçdıran bu zəfərin mübarəkdir ey vətən. Qürurluydu bu Qarabağ səfəri, bu torpağın hər oğlu, hər nəfəri qanımızla qazanmışıq zəfəri, bu zəfərin mübarəkdir ey vətən. İllərlə səbr edib dözdü bu xalqım. Bilirdi bu həsrət bir gün bitəcək. Qarabağ düşməndən azad oldu. Azərbaycan zəfər günü mübarək. Bilsinlər şəhidlər, bilsin qazilər. Tökülən qanlar olmadı hədər. 44 gündə gəldi bu böyük zəfər. Qarabağ bizimdir, hamı biləcək. Azərbaycan zəfər günü mübarək. Azərbaycan Qarabağ, yaşasın Azərbaycan. Ey Azərbaycan, zəfər günü mübarək. Aydın buludsuz, dağların yarıq göyü, qanla alınan torpaq canla qayıtdı geri. Müjdə ver ulduza, müjdə ver aya, bu nə xəyaldır, nə də kürəya. Eşitsin kainat, eşitsin dünya, biz qalib ölkənin vətəndaşıyıq. Canan əzizəm, ey can, hey yaşa Azərbaycan, zəfər günü mübarək, çox yaşa Azərbaycan. Doğma torpağı daşı, xalqın qədim vətəndaşı, ömür günü canşir daşı, biri alıq, biri ocaq Azərbaycandır Qarabağ. Tanıyırlar boyumuzdan, irsimizdən, soyumuzdan, su içər öz quyumuzdan, biri gövdə, biri budaq Azərbaycandır Qarabağ. Baba adı odlar yurdu, keşikçisi böyük ordu, keşikçisi böyük ordu, oğlu qızı Ecid Qoçaq bizimdir, bizim ocaq, Azərbaycandır Qarabağ. Gözünü yummadık soyuq səngərdə, gecələr bizim də yuxumuz azdır. Sən ey Fatih oğlu, sən ey sərkərdə, şəninə dastan yazsan da azdır. Vətən yolunda qurbandır oğul, oğul vətənə qurban doğulur. Gör necə qəribə doğulmuşuq biz. Bir vətənimiz, bir ürəyimiz. Ürəkdə qüdrətə, hikmətə bir bağ. Vətən havası ilə döyünər ancaq. Olmaz torpağı daşı, vətənimin qədim sırdaşı, ömür günü can sırdaşı, biri alov, biri ocaq, Azərbaycan Qarabağ. Yaşa vətən, çox yaşa, səfər sənə çox yaraşır, alqışlar min kərə, alqış min kərə, alqış səfəri məhv edənə. Yaşa vətən, çox yaşa, zəfəri yaraşır zəfər sənə, alqış min kərə alqış, zəfəri bəxş edən. Doğmadır torpağın daşı, xalqın qədim vətəndaşı, ömrü günü can şirdaşı, biri alov, biri ocaq, Azərbaycandır Qarabağ. Başını yuxarı qaldır ey vətən, daha utanmağın dövranı getdi. Xalqın önündə diz çökdü düşmən, qələbə səsini dünya eşitdi. Şəhidlər, qazilər tarix yazdılar, ordumuz fəxarət, qürur mənbəyi. 30 il yazılmış mifi pozdular, birlikdir xalqının qürur, uğur mənbəyi. Doğmadır torpağı daşı, xalqın qədim vətəndaşı, ömrü günü can sirdaşı, biri alov, biri ocaq, Azərbaycandır Qarabağ. Tarix yazdı igidlər, hamısı əzizimizdir. 44 günlük müharibə şanlı tariximizdir. Baba adı odlar yurdu, keşikçisi böyük ordu, oğlu qızı igid Qoçaq, bizimdir, bizim olacaq, Azərbaycandır Qarabağ. Doğmadır torpağı daşı, xalqımızın qədim vətəndaşı, biri alov, biri ocaq, Azərbaycandır Qarabağ. Bayrağım dalğalanır, Qarabağda nur yağır, əsgərimiz qalibdir, vətən sevib şan alar. Zəfər xəbər gəldi, noyabrın 8-i, xalqımız çox sevindi. Xalqımız çox sevindi. Hey yaşa Azərbaycan. Çox şükür bu günlərə biz qazandıq qələbə. Həvəslə mən alıram bu şeirimi qələmə. İllərlə səbr edib dözdü xalqı, bilirdi bu həsrət bir gün bitəcək. Qarabağ ermənilərdən azad edildi, Azərbaycan zəfər günü. Zəfərin səs saldı, döndü tərəfə, ətraflı düşmənlə dost oldu bizə. Qəhrəman oğullar dəmir yumruqla düşməni məhv edib gətirdi bizə. Qisası alındı Qarabağın, Xankəndi Şuşanın, Zəngilanının, illərlə ağlayan analarımın üzündə təbəssüm göstərdi bizə. Doğmadır torpağın daşı, xalqının qədim vətəndaşı, ömür güc can sirdaşı, bir alov, bir ocaq, Qarabağ Azərbaycan. Elxan oğlu deyir, gəlin səbr edək, 30 il dözmüşük, 5 ildə dözək. Yenə də düşmənlər ağıllanmasa, ordumuzu İrəvanda görəcək. Azərbaycan zəfər günü mübarək. Tarix yazdı igidlər, hamısı əzizimizdir. 44 günlük müharibə şanlı tariximizdir. Doğmadır torpağı daşı, xalqın qədim vətəndaşı. Ömrü günü can sirdaşı, biri alov, biri ocaq, Azərbaycandır Qarabağ. Dəmir yumruq düşməni mənfur başını əzdi. Düşmənlər Qarabağda daim qalar bilməzdi. İndi azad Qarabağ günbəgün abadlaşır. Mənim qədim torpağım sənə bu çox yaraşır. Torpağı daşı, xalqın qədim vətəndaşı, ömrü günü can sirdaşı, bir alov, bir ocaq, Azərbaycandır Qarabağ. Hər millətə, hər məzhəbə isti açır. Qucağına canım qurban Azərbaycan. Neçə gizli sərvət yatır qucağında, neçə ölkə od aparır ocağından. Azadlığın al rəmzi var bayrağında, bayrağına canım qurban Azərbaycan. Başım üstə məğrur-məğrur dalğalanan, bayrağına canım qurban Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan, torpağına canım qurban Azərbaycan. Torpağına canım.